Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycanda müğənni yol qəzasında öldü. Martın 4-də Mişlidə baş verən dəhşətli qəzada ölən şəxsin müğənni olduğu müəyyənləşib. Son xəbər Az-Qafqaz.info-ya istinadən xəbər verir ki, həlak olan şəxs Cəlilabad sakini 1978-ci il təvəllüdlü Abbasov Vəxtiyar Yadulu oğludur. Belə ki, ifaçı həmin gün səhər saatlarında İmişli Qaravəlli-Mirli avtomobil yolunun Qaravəlli kəndindən keçən hissəsində Mercedes markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirib və maşın yoldan çıxaraq su kanalına aşıb. Nəticədə Bəxtiyar Abbasov həlak olub. Faktla bağlı araşdırma aparılır.